Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu ala Rasulillahil əmin və ala alihi və mən istənnə bi sünnətihi ilə yevmiddin. Dəyərli qardaşlarım, Allah Subhanahu və Teala bizə Quran-ı Kərimdə bir çox yerdə özündən qorxmağı əmr eləyir. Ya eyyuhellezine amenu ittaqullaha haqqa tuqatihi və la tamutunna illa və entum muslimun. Ey iman gətirənlər, Allahdan haqq təqvası ilə qorxun və yalnız müsəlman olduğunuz halda dünyamızı dəyişin. Allahdan istəyir ki, Allah Teala bizi müsəlman kimi öldürsün və müsəlman kimi ölməyin səbəblərini Allah Teala bizim üçün asanlaşdırsın. Həmçinin Allah Teala dua edirik ki, Allah Teala bizim ölkəmizi əmin-amanlıqda etsin. Həmçinin digər müsəlman ölkələrini Allah Teala əmin-amanlıqda etsin. Allah Teala bizim ölkəmizin başçısını qorusun. Allah Teala bizim üzərimizdə olan əmir sahiblərini qorusun. Allah Teala onları bu xeyirli hallarından daha xeyirli olana yönəltsin. Allah Teala bizim ordumuzu gücləndirsin. Onları qorusun, onların qədəmlərini sabit etsin. Allah Teala onları düşmənlərimizin qarşısında gücləndirsin, qüvvətləndirsin. Onların qəlbinə güc versin Allah Teala. Onların qarşısında olan düşmənimizin qəlbinə Allah Teala qorxu salsın. Allah Teala onların əzmini artırsın. Hər birimiz dəyərli qardaşlar, üzərimizə düşən bir haqdır ki, onlar üçün dua eləyək. Onlar öndədirlər, biz arxada. Öndə olanlar öz işlərini görürlər. Arxada olanlar bizlər də dua eləməliyik. Və dua eləmək də ibadətdir. Allah Teala buyurur ki: "Və qala rabbukum ud'uni estecib lekum." Rəbbimiz xəbər verdi ki, mənə dua eləyin, mən də sizə cavab verim. Dua olunmağa layiq olan insanlardan ən mühüm olan onlardır. Hal-hazırda onlar bizim keşimizi çəkirlər. Onlar səbəbdirlər ki, biz əmin-amanlığın içərisində yaşayırıq. Allah Teala onlara, ölənlərə rəhmət eləsin. Onların yaxınlarına səbir versin Allah Teala. Allah Teala bizim cəmaatımıza bərəkət versin. Allah Teala bizim xalqımıza, millətimizə hidayət versin. Allah Teala bizi tövhidi, sünnəti həyatda tətbiq eləməyə müvəffəq etsin. Bütün xeyirlər Allahdandır, xətalar bizim nəfsimizdən və şeytandan. Aqulu ma sami'tum və əstəğfirullaha li və lakum və lisal muslimin min kulli zan fəstəğfiruhu innehu huvel gafurur rahim və aqimus salah.